Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev aprelin 3-də Bakı-Tbilisi qaz dəmir yolu xəttində hərəkət edəcək sərnişin qatarı ilə tanış olub. Azərtac xəbər verir ki, dövlət başçısı Bakı dəmir yolu vağzalında əvvəlcə Qəbələ dəmir yolu stansiyasının binasının eskiz layihəsinə baxıb. Sonra Prezident İlham Əliyev Bakı-Tbilisi qaz dəmir yolu xəttində hərəkət edəcək sərnişin qatarı ilə tanış olub. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanov bildirib ki, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sifarişi ilə İsveçrənin Stettler Rail Group şirkəti tərəfindən istehsal olunan 10 vaqondan ibarət sərnişin qatarı Türkiyə və Gürcüstandan keçməklə martın 29-da Bakıya çatıb. Amma bundan əvvəl qatar Axalkalakıda quraşdırılmış xüsusi qurğuda test rejimində sınaqdan keçirilib. Qatarların Türkiyədə hərəkəti üçün Gürcüstan-Türkiyə-Gürcüstan sərhəd keçid məntəqəsində vaqonda təkər cütlərinin eninə bazasının avtomatik olaraq 1520 mm-dən 1435 mm-ə və əksinə dəyişdirilməsini nəzərdə tutan yeni qurğu quraşdırılıb. Qatarda 9 sərnişin vaqonu və 1 restoran var. Vaqonlar standart, komfort, biznes və restoran olmaqla 4 kateqoriyada istehsal edilib. Kateqoriyasından asılı olaraq vaqonlar 10, 20 və 30 nəfərlikdir. Ümumilikdə qatarda bir istiqamətə 246 yer nəzərdə tutulub. Saatda 160 km sürətlə hərəkət etmək imkanına malik qatardakı arabacıqlar pnevmatik asılqanla təmin edilib ki, bu da döngələrdə vaqonun tarazlığını tənzimləyir. Bundan başqa hər bir vaqon dizel generatoru avadanlığı ilə təmin olunub. Bu da lokomotivdə cəryan olmadıqda vaqonun və ondakı bütün elektrik enerjisi istifadəçilərini 24 saat fasiləsiz elektrik enerjisi ilə təmin edəcək. Qeyd edək ki, Bakı-Tbilisi-Qars marşrutu ilə sərnişin daşınmasının təşkili bu ilə planlaşdırılıb. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti İsveçrənin Stedler Rail Group şirkəti arasında imzalanan müqaviləyə əsasən ikinci mərhələrdə daha 10 vaqonun gətirilməsi nəzərdə tutulur. Videonu bəyənib kanala abunə olaraq bizə dəstək olun. Bizi izlədiyiniz üçün təşəkkür edirik.